Salam, hər vaxtınız xeyir əziz futbol azarkeşləri. Dünya Çempionatı 2022-nin seçmə mərhələsi oyunları çərçivəsində Azərbaycan milli komandası E qrupunda növbəti sayca 6-cı oyuna çıxır. Doğma meydanda Bakı Olimpiya stadionunda İrlandiyanı qəbul edirik. Azərbaycan milli komandasının futbolçularını görür, gözləntilər həddindən artıq böyükdür, artıq biz millinin qələbəsi üçün darıxmışıq. Maç başlandı, uğurlar Azərbaycan milli komandasına. Callum Robinson'ın zərbəsi və top qapıdadır. Callum Robinson dubl müəllifi olur. 39-cu dəqiqədə ikinci gol vurur. Və birinci hissəni bitirir. Horgan 15 nömrəli futbolçu meydanı tərk etdi. Hüseynov qayda pozulmayıb. Abbas, Abbas və bir zərbə. Qapçı Basunu. Qapçı Basunu burada isə bəlkə də Mahir Əmrəlin. Filipasoviçə qayda topa zərbə edilir. Robinson'ın edə bildiyini niyə biz edə bilmirik? Basunu buna imkan vermədi. Ötürmə edilir. Qapıya zərbə, Şahruddin Məhəmmədəliyev topu qaytarır. Bax belə bir şəkildə künc zərbələrini yerinə yetirmək. İrlandiyanın hücumu ötürmə edildi qapı qarşısına. Qapıya zərbə və 3-0. Sadəcə 3-cü künc zərbəsi idi bu İrlandiya komandasının. Sadəcə 3-cü künc zərbəsi. Azərbaycan milli komandası 8 korner yerinə yetirib. Vara.